Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə ürəyinizdə ata günəşi olsun, əziz dostlar. Biraz öncə Turan televiziyasında, Turan informasiya agentliyində deməli İctimai Fəal keçmiş 21 saylı Nəsimi Səbahət Seçki İdarəsindən parlament seçkilərində məğlubiyyətə uğrayan Bəxtiyar Acıyev 2008 və 2018-ci illərdə prezident seçkilərində qələbə qazanan Yeni Azərbaycan Partiyasından namizədliyini irəli sürmüş İlham Əliyev məhkəməyə verib və səbəb olaraq prezident AS saytının rəsmi olaraq İlham Əliyevin Facebook hesabı və Twitter hesabı bloklanıb. Mənə elə gəlir ki, birinci növbədə Bəxtiyar Acıyev özünə sual verməlidir ki, niyə İlham Əliyevi tənqid etməlidir? Birincisi, heç bir siyasi mövqeyi, heç bir siyasi partiya mənsubiyyəti yoxdur. İkincisi, vətəndaşın siyasi partiya yaratmaq konstitusiyada hüquqları var. Ancaq Bəxtiyar Acıyevin tərcümə halına baxsaq, Harvardda təhsil alan və Respublika Fən Olimpiyadalarında 98-2000-ci ildə fizika fənni üzrə 2-3-cü yerləri tutub. 2000-ci ildə Bakı Özəl Liseyinin Ağdaş filialının fərqlənmə ilə bitirib. 2000-ci ildə İngiltərədə Beynəlxalq Fizika Olimpiyadasını həvəsləndirici mükafat alıb. 2004-cü ildə Bakı Dövlət Universitetinin Tədbiqi Riyaziyyat və Kibernetika Fakültəsinin məzunu olub və Xəzər Universitetinə də təhsil alıb. 2004-2006-cı ildə Beynəlxalq Elm Olimpiyadasının Beynəlxalq İdarə Heyətinin üzvü və Azərbaycan komandasının rəhbəri olub. ABŞ-da yerləşən Təhsil İnkişaf Mərkəzinin dəstəyi ilə Şəffaf Təhsil Şəbəkəsi Regional Koordinator vəzifəsində çalışıb. 2005-ci ildə Birləşmiş Millətlər Təşkilatının Baş Assambliyasının 60-cı sessiyası zamanı Azərbaycan gənc nümayəndəsi olmuş və Baş Assambliyanın plenar iclasında iştirak edib. 2005-2007-ci illərdə dünya ən böyük təşkilatı olan ISEC-in Azərbaycan nümayəndəsinin qurucusu olub. 2007-2009-cu illərdə Harvard Universitetinin İctimai Siyasət üzrə magistratura pilləsini təhsil alıb və Master in Public Policy dərəcəsi alıb. 2010-cu ildə parlament seçkilərində də iştirak edib, lakin seçkilərdə xalqın səsini ala bilməyib. 744-9 səs toplayaraq 3-cü yeri tutub. Seçki prosesində Avropa İnsan Hüquqları Məhkəməsinə, yəni öz dairəsi üzrə seçkilərin öz lehinə dəyişdirməsi üçün seçki çaxtakarlığına rüşvət müqabilində dünyaya seçkilərin demokratik olmadığını dünyaya göstərmək üçün Avropa İnsan Hüquqları Məhkəməsinə təqdim edib. Həmin ilin mayın və iyun aylarında Dünya Bankının Vaşinqtondakı baş ofisində mətbuat konsultant, yəni məsləhətçi vəzifəsini icra edib. 2004-2005-ci illərdə təhsildə rüşvətə yox deyə aksiya keçirib. 2007-ci ilin yanvarında işıq, su, qaz pullarının artırılmasına susmayaq bir saytının müəllifi olub və imza toplayıb. İlham Əliyevin tərcümə halına baxaq. İlham Əliyev Azərbaycan Respublikasının Milli Olimpiya Komitəsinin 97-ci ildən bugünə qədər prezidenti olub. 2003-cü il avqust-noyabr aylarında Azərbaycan Respublikasının baş naziri, 2005-ci ildən Yeni Azərbaycan Partiyasının sədri seçilib. Deməli, 1961-ci ildə Bakı şəhərində dekabr ayının 24-də dünyaya gəlib. 1967-77-ci illərdə Bakı şəhərində 6 saylı məktəbi bitirib. 77-ci ildə Moskva Beynəlxalq Münasibətlər İnstitutunun, siyasi institutunun fərqlənmə ilə bitirib və aspiranturaya qəbul olunub və 1985-ci ildə dissertasiya müdafiə edərək tarix elmlər namizədi dərəcəsini alıb. 1985-90-cı illərdə Moskva Beynəlxalq Münasibətlər İnstitutuna müəllim işləyib. 1991-94-cü illərdə özəl biznes sahəsində çalışıb. Bir sıra istehsal və kommersiya məsələlərinə rəhbərlik edib. 1994-cü ildən 2003-cü ilin avqustuna qədər Azərbaycan Dövlət Neft Şirkətinin Sokar Şirkətinin vitse-prezidenti olub və birinci vitse-prezidenti olub.
Heydər Əliyevin neft strategiyasının həyata keçirilməsində dövlət neft şirkətinin vitse prezidenti kimi fəal iştirak edib. 1995-2000-ci illərdə Azərbaycan Respublikasının Milli Məclisində seçkilərində qələbə qazanıb. 2003-cü ildə Azərbaycan Respublikasının baş naziri olub və 97-ci ildən bugünə qədər Milli Olimpiya Komitəsinin və beynəlxalq səviyyədə 1-ci Avropa oyunlarının və 4-cü İslam Həmrəli oyunlarının və futbol üzrə yığma komandalar üzrə 17 yaşlı qızlar üzrə futbol çempionatının və Formula 1 yarışının artıq 2016-cı ildən 5 il müddətində artıq üst-üstə 5 il müddətində Formula 1 yarışının və o cümlədən müxtəlif idman yarışları üzrə beynəlxalq dünya çempionatlarının və Sidney Olimpiadasının daha doğrusu üzr istəyirəm digər idman yarışlarının təşkilatçısı olub və Azərbaycan Respublikasının Avropa Şurasında 2001-2003-cü illərdə nümayəndə heyətinin sədri seçilib. 2003-cü ilin avqustun 4-də Milli Məclisi tərəfindən təsdiq edildikdən sonra Azərbaycan Respublikasının baş naziri seçilib. 2003-cü il oktyabrın 31-də baş naziri olaraq Azərbaycan Respublikasının prezident səlahiyyətlərini icra etməyə başlayıb. Elm sahəsində 2004-cü ildə Azərbaycan Milli Ensiklopediyasının Elmi Mərkəzinin yaradılması ilə bağlı sərəncam imzalayıb və digər sərəncamları da bilirsiniz ki, regionların iqtisadi inkişaf proqramı 2004-2008, 2009-2013, 2014-2018, 2019-2023-cü il üzrə dövlət proqramları qəbul olunub. Regionların xarici təhsil üzrə dövlət proqramı 2005-2015-ci il üzrə dövlət proqramını qəbul edib. Futbolun inkişafına dair 2005-2015 dövlət proqramını imzalayıb. Azərbaycanda orta təhsil müəssisələrində kulikum təhsil sistemini və ali təhsil müəssisələri üzrə Bologna təhsil sisteminə keçidlə bağlı qərarlar verib. O cümlədən bilirsiniz ki, Azərbaycanda asan xidmət, abad xidmət, sədis xidmət, yaşat fondu yaradılıb. Azərbaycanın xüsusilə siyasi sahədə Azərbaycanda 2020-ci il növbədən kənar parlament seçkilərini keçirib. Azərbaycanda korrupsiya və rüşvətxorluğa qarşı amansız mübarizə aparıb bu istiqamətdə bir neçə rayon icra başçılarının həbsi ilə bağlı dövlət təhsil xidməti ilə birlikdə əməliyyatlar keçirib. Xüsusilə mədən sənayesi şəffaflıq proqramında Azərbaycan yüksək səviyyədə təmsil eləyib. O cümlədən bilirsiniz ki, gənclər siyasəti ilə bağlı dövlət proqramını qəbul olunub, gənclər təşkilatlarının yaradılmasında müstəsna xidmətləri olub. O cümlədən bilirsiniz ki, 2007-ci ildə gənclər ili elan edilib və beynəlxalq xüsusilə multikulturalizm sahəsində 2017-ci il İslam ili elan edilib, İslam Həmrəli ilə elan edilib, 2019-cu il Nəsimi elan edilib və bu il isə Nizami ilə elan edilib. O cümlədən dinlər arası və mədəniyyətlər arası dialoqlarının təşkilatçısı olub. Və iqtisadi sahədə, xüsusilə enerji sahəsində Bakı-Tiflis-Ceyhan, Bakı-Tiflis-Ərzurum, Bakı-Tiflis-Kars, Trans-Anadolu və Trans-Adriatik boru kəmərlərinin, neft-qaz boru dəmir yol kəmərlərinin imzalanmasında Dövlət Neft Şirkətinin keçmiş vitse prezidenti kimi fəal iştirak edib və həm də prezident kimi bu layihələrdə fəal iştirak edib. 2008-2018-ci il ən demokratik seçkilərlə prezident seçkilərində qalib gəlib. Azərbaycanın 2001-ci ildə üzv olduğu Avropa Şurası Parlament Assambleyasının Nazirlər Şurasına sədrlik eləyib. Azərbaycan Qoşulmayanlar Hərəkatının və İslam Konferansı Təşkilatının və G20-nin toplantılarında fəal iştirak edib. O cümlədən müxtəlif sahələr üzrə xüsusilə səhiyyə sahəsində Azərbaycanın müxtəlif regionlarında diaqnostika mərkəzləri tikilib və o cümlədən Azərbaycanda deməli orta təhsil müəssisələri üzrə regionlarda regional iqtisadi inkişaf proqramı çərçivəsində məktəblərin tikintisinə nail olub. Onun ən böyük mükafatı təbii ki, bilirsiniz ki, Gürcüstanda Şərəf Ordeni, Fransada 3 Ulduz Ordeni, Türkiyədə Beynəlxalq Münasibətlər və Sülh naminə İhsan Doğramacı mükafatına layiq görülüb. Rumıniyada ilin adamına layiq görülüb. Deməli, Türkiyədə
birinci dərəcəli Türkiye Respublikasının dövlət ordenini imzalayıb. Fəxri doktor olarak Bakı Dövlət Universiteti, Lincoln Universiteti, Bilkent Universiteti, Vergilər üzrə Milli Akademiyanın Ukraynadakı fəxri doktoru və Künyuk He Universiteti, Taras Şevçenko Ukraynada Kiev Milli Universiteti və Türk Hava Qurumu Universitetinin fəxri doktorudur. Mən istəyərdim ki, biz Milli Fədali Hərəkatı olaraq gördüyümüz işlərlə bağlı, xüsusilə Adil Ələmdara, yəni Milli Fədali Hərəkatının təhsil şöbəsinin sədrinə məxsus Facebook hesabında yaradılan hesablara aydınlıq gətirim. Bilirsiniz ki, Azərbaycanda biz 60'a yaxın Facebook səhifəmiz var. Bu səhifələrin bir çox hissəsi Azərbaycan tarixinə, Türkiyə tarixinə və Orta Asiya tarixinə əks etdirən və Türk dünyasının, Oğuzların şifahi xalq ədəbiyyatına əks etdirən və Oğuzların qədim yerli dinləri olan panteizm dinlərinə aid Facebook səhifələri var və yaxın illərdə, yaxın günlərdə biz Azərbaycan xalqının ən qədim dini olan Atəşpərəslik dininə aid səhifə Facebook hesabı yaratmaq fikrimiz var. Biz Azərbaycan Respublikası Prezident səhifəsinin gördüyünüz kimi adminiyik. Azərbaycan Respublikası Parlamentinin səhifəsinin adminiyik. O cümlədən Azərbaycan Respublikası səhifəsinin adminiyik. Və Azərbaycan tarixinə aid, xüsusilə Güney Azərbaycan Respublikasının Facebook səhifəsinin adminiyik. Və Atabəylər İmperiyasına aid və parlamentin spikerləri Yaqub Məmmədov, deməli, Elmira Qafarovanın Facebook hesabını, prezident, birinci prezident Ayaz Mütəlləbovun, deməli, parlamentin spikeri Murtuz Əskərovanın, Əskərovun üzr istəyirəm, Afşariyə İmperiyasının, Qacarlar İmperiyasının, Ağqoyun İmperiyasının hesablarının adminiyik. Yəni, bizim haqqımızda, yəni bizim, hətta İlham Əliyev hesab, üzr istəyirəm, texniki problemə yandı. Bir daha hər birinizə təşəkkür edirəm. Mən buradan Bəxtər Hacıyevə səslənmək istəyirəm ki,